Prezident İlham Əliyevin tapşırığına əsasən bugün Fövqəladə Hallar Nazirliyinin yanğın xilas etmə qüvvələrindən ibarət 3-cü qrup meşə yanğınlarının söndürülməsi üçün Türkiyə Respublikasına yola düşür. Bunu Nazirliyin Türkiyədə meşə yanğınlarının söndürülməsi üçün Heydər Əliyev adına Beynəlxalq Hava Limanından yola düşən amfibiya təyyarəsinin bort mühəndis təlimatçısı Cavid Qəhrəmanov deyib. Qəhrəmanov bildirib ki, təyyarəyə texniki baxış səbəbindən bir günlük Azərbaycana dönüblər. Yenidən Türkiyədə yanğınların baş verdiyi dağlıq meşə ərazilərində fəaliyyətləri davam edəcək. Bildiyiniz kimi bir neçə gündür ki Türkiyədə meşə yanğınlarının söndürülməsində iştirak edirik. Bugün yenidən bu istiqamətdə fəaliyyətimizi davam etdirəcəyik deyə o əlavə edib. Bort mühəndis təlimatçısı qeyd edib ki, yanğının söndürülməsinə qədər qardaş ölkədə fəaliyyət göstərəcəklər. Hazırda Dalaman bölgəsi ərazisində yanğınların söndürülməsinə cəlb edilmişik. Yanğının istiqamətindən asılı olaraq məkanın dəyişdirilməsi mümkündür. Türkiyədə yanğının söndürülməsində hər bir vəziyyətə hazırıq. Xatırladaq ki, bugün Fövqəladə Hallar Nazirliyinin Türkiyəyə yola düşəcək yanğın xilas etmə qrupuna 40 ədəd yanğın söndürmə texnikası, 1 ədəd BY-200CS tipli amfibiya təyyarəsi və 150 nəfər yanğın söndürən daxildir. Qeyd edək ki, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan yanğınların söndürülməsinə dəstək məsələsində ən önəmli rolun Azərbaycanın oynadığını vurguluyor. Uluslararası gerek devlet, gerek kuruluş bunlar hepsi bu desteklerini bize bildirdiler. Ben hepsine bir kez daha şahsım, milletim adına çok çok teşekkür ediyorum. Yani burada en önemlisi tabii Azerbaycan. Azerbaycan şu anda yani 200'e yakın itfaiyecisini bize gönderdi sağ olsun. Şu anda onlar da yangın söndürme faaliyetlerinde bulunuyorlar. Ve bir yangın söndürme helikopteri ve çok sayıda askeriyle burada mücadele ediyorlar. Şimdi bugün kendisiyle yaptığım görüşmeden sonra bir tane bakımdan çıkacak bir amfibi uçağından bahsetti bana Sayın İlham Əliyev. Ve onu da göndereceğim dedi. Şimdi onun da gelmesiyle beraber uçak noktasındaki durumumuz çok daha farklı bir konuma inşallah gelmiş olacak.